Ermənistan Silahlı Qüvvələrinin bölmələri dövlət sərhədində ölkəmizə qarşı geniş miqyaslı təxribatlarını davam etdirir. Müdafiə Nazirliyindən verilən məlumata görə, qarşı tərəfin hərbi birləşmələri dövlət sərhədində vəziyyəti daha da gərginləşdirmək məqsədi ilə Laçın rayon ərazisində yerləşən bölmələrimiz istiqamətində müxtəlif çaplı mina atan və artilleriya qurğularından atəş açıb. Ermənistan tərəfinin təxribatlarının qarşısının alınması məqsədi ilə Azərbaycan ordusunun bölmələri tərəfindən adekvat tədbirlər görülür.